Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanın mərkəzində yerləşir. Misir Parkına Humanitar Kollecə yaxın. İki otaqlı mənzildir. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin giriş qapısı yerləşir. Mənzil 4 mərtəbəli yeni tikilmiş binanın ikinci mərtəbəsində yerləşir. Yeni təmirdən çıxıb yaşayış olmayıb. Bura mənzilin sanitar qovşağıdır. Ümumi sahəsi 60 kvadrat metrdir. Bura mənzilin yataq otağıdır. Tam yaşayışlı binadır. Qaz, su, işıq fasiləsizdir. Mənzilin sənədi kupçadır. Burada mənzilin qonaq otağı yerləşir. Burada isə mənzilin mətbəxidir. Metlaq olan hissələr istipolla təchiz olunub. Qiymət açıqlama bölməsinə qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Sağ olun.